Masallı rayonu ərazisindəki mağazalardan birindən 8500 manat dəyərində pərdə və pərdə aksesuarlarının oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Masallı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əməli törədməkdə şübhəli bilinən Rüfət Bəhluzadə və tanışları Kənan Mirzəyev, əvvəllər məhkum olmuş Süleyman Qurbanov müəyyən edilərək saxlanılıblar. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, araşdırmalar aparılır. İlkin Rzayev, Rövşən Almazoğlu, Orxan Aslan, APA TV.